Salam, hər vaxtınız xeyirli olsun. Bugün biz maliyyə haqqında danışacağıq və təqdimat Azərbaycan dilində olacaq. Amma prezentasiya ingilis dilində olduğuna görə bəzi terminlər olacaq ki, ingilis dilində istifadə edəcəyik. İngilis dilində yaxşı bilməyən var mı aramızda? Okey, süper. Başlayaq. Deməli, mövzulara keçmədən qabaq özümü təqdim edeyim. Procter & Gamble şirkətində işləyirəm. 2010 STG məzun. Deməli, 2 il yarım Distributor Operation Financial Analyst işləmişəm və artıq 10 aydır ki, Commercial Operation Finance Manager pozisiyasında işləyirəm. Keçən il AA Business Competition'da jüri üyələrindən biriydim. Ümid edirəm, bu təqdimat sizin üçün xeyirli olacaq. Burada universitetdən yeni gəldiyinizə görə çoxlu teoriyalar bilirsiniz yəqin ki. Amma bu daha çox praktiki fokus prezentasiya olacaq. Bu arada səsi yaxşı eşitməyən varsa qabağa gələ bilərlər. Süper. Deməli, başlayaq Financial Analysis. İki mövzu cover edəcəyik. Financial Analysis, Investment Appraisal and Financial Planning and Budgeting. Okay. Financial Analysis, Internal Analysis and External Analysis. Gün ortanı nəzərə alaraq biraz əyləncəli olacaq prezentasiya, onu deyə bilərəm. Financial Analysis dedikdə iki istiqamət nəzərdə tutulur. Internal daxili analiz və external xarici analiz nəzərdə tutulur. Why do we do analysis? Analizi biz nəyə görə aparırıq? Yəni, ümumiyyətlə, bütün şirkətlərdə istər finans, istər marketing, istər satış, istər HR, bütün funksiyalarda analizsiz bir iş yoxdur, belə deyək. Və gördüyünüz kimi əsas 4 istiqamət üzrə analiz aparılır. Nəyə görə? Ümumi proyektin attractivenessin analiz eləmək üçün, ölçmək üçün nə dərəcədə attractivdir. Risk və returnu təyin eləmək üçün nə qədər riskimiz var, buna qarşılıq nə qədər returnumuz olacaq və optimal project execution, yəni bu proyekti analiz elədikdən sonra nə cür bu proyekti həyata keçirəcəyik, bu istiqamətdə yollar təyin olunur. Və axırda ən son target isə burada ümumi total shareholderların returnu səhimdarların mənfəətinə nə dərəcədə cavab verir analiz, onu nəzərdə tuturum. Risk analiziz, proyektin risk analizi deyəndə nəyi nəzərdə tuturuq? Gördüyünüz kimi, bütün o proyekt yoxdur ki, burada risk olmasın. Bütün proyektlərdə risk var. Yəni, analizin də məqsədi o riskləri ortaya çıxarmaq və risklərdən müdafiə olunmaq üçün gap closing və ya strengthening planlar ortaya qoymaqdır. Resource tapmaq, riskləri identify eləmək və riskləri manage eləmək və key factorlar isə informasiya və experience limiti, investment daha da sürətləndirmək, competitive response və bütün country risklərini ortaya qoymaqdır. Bu hissə, indi biz bunun execution hissəsinə keçəcəyik bir-bir. Overall internal analiz dedikdə, mövzu maliyyə olmağına baxmayaraq, yəqin ki, marketing sizə əvvəlcədən olunan təqdimatlarda marketing, satış və onların fundamentalları haqqında məlumat verilmiş. Ümumiyyətlə, finans deyildiyi zaman bu yalnız rəqəmlərdən ibarət deyil. Bu, bütün proyektin cəlb olunan partilərin
hər birinin öz analizlərinin rəqəmlərdə əks olunması nəzərdə tutur. Yəni, finans deyəndə sadəcə rəqəm hesablamaq deyil. Bu konsepsiyada hər bir prosesdə nə qədər impactlər var, finansal impactlər var, nə qədər risklər var, onlar nə qədər gəlir götürəcək, ziyan eləyəcək, onları əsas etməkdir. Ya internal analizlər bizim apardığımız və ümumiyyətlə çox şirkətin apardığı internal analizlər bəzi prinsiplərə dayanır. Bu prinsiplər deyəndə nəyi nəzərdə tuturuq? Hər bir bilmirəm sizin business case competition-da hansı case-lər olacaq, amma hər hansı bir business case-də əsasən consumer oriented production-lar nəzərdə tutulur. Hər bir məhsulun nəticəsi konsumura, istehlakçıya xidmət eləməkdir. Və ona görə də bütün analizlərin mərkəzində consumer understanding dayanır. Yəni, consumer understanding olmadığı zaman analizləri eləməyin bir xeyri yoxdur. Və bu consumer understanding-in bəzi qolları var. Hansı pointlər var ki, consumer understanding-ə impact edir. Branding, innovation, go-to-market scale. Bu prezentasiyada məsləhət görülür. Overall prosesləri, konsepsiyanı nəzərdə tutasız və bəzi analiz tullarını diqqət yetirəsiz ki, siz business case-də bunlardan istifadə edə biləsiniz. Overall consumer understanding dedikdə nə nəzərdə tutulur? Consumer understanding bu istehlakçını başa düşmək. Şirkətlər gedirlər bəzən 1 ay, bəzən 15 gün, 20 gün insanlarla bir yerdə yaşayırlar, qonaq gedirlər və başa düşürlər bu consumer-ın habitləri nədir, bu consumer-ın alışqanlıqları nədir ki, ona uyğun olaraq biz innovasiya eləyə bilək. İkinci yerdə brand building. Brand building 3 əsas istiqamətə bölünür. Who, what, how. Bu, yəni sənin target qrupun kimdir? İkinci, brand equity-ni measure eləyən, ölçən hansı tulların var? Nə ilə o consumerlara needlərini adres edəcəksən və sən necə o consumerlarla connect edəcəksən? Və bunun üzərinə bütün planlar build olunur. Bütün planlar bunun üzərinə yazılır. Target qrupların consumer brand buildingləri təyin elədikdən sonra. Və innovation. Ən əsas pointlərdən biri. Innovation dedikdə nəzərdə tutulur. Bütün target qrupu consumer understanding-i olduqdan sonra nə cür produktlarda innovasiya edə bilərsən ki, o consumerların istəklərinə belə deyək, cavab verə bilsin. Və go to market. Bütün bu innovasiyanı elədikdən sonra, konsumerları başa düşdükdən sonra hansı metodlarla bazara girmək lazımdır, nə cür execution eləmək lazımdır ki, bunu go-to-market strategiyası təyin edir. Bu overall 4-5 pointdən sizin üçün yararlı olan prezentasiya hazırlayanda, business case hazırlayanda bunu nəzərə tutub, istər consumer-oriented, brand building, innovation və go-to-market strategiyanı step-by-step həyata keçirəsiniz. Və, of course, scale. Scale isə siz nə qədər böyüdüksə, nə qədər inkişaf elədiksə, daha çox brand, daha çox consumer olduqca o qədər güclüsünüz. Çünki mağazinə gedib hər hansı bir produkt satanda bir portfellə, bir produktla mağazinə girdikdə daha az güclü olursunuz, amma bir neçə produktla girdikdə daha çox güclü olursunuz mağazinlərdə. Analysis tool-lar. Sizə buradan göstərəcəyimiz nə cür analizlər aparmaq olar ümumiyyətlə? Nə cür internal analizlər aparmaq olar və nə cür analiz apara bilərsiniz? Birincisi, value share analysis. Bildiyiniz kimi, share one of important partlardan biridir. Nə qədər bazarda share-ə mən malikəm, satılan 10 produktun neçəsini mən satıram və rəqiblər nə cür, hansı yerdədirlər. Gördüyünüz kimi, by quarter, yearly, half 1, half 2, 2009-2010 və sizin produkt B kateqoriyası, kateqoriya və rəqiblərin hansı
vəziyyətdədirlər. Siz bu kimi analizlər apara bilərsiniz ki, ümumiyyətlə bazarın nə qədər böyüklüyünü ölçə bilərsiniz və sizin nə qədər opportunity var onu təyin edə bilərsiniz ki, planları onun üzərinə qura bilərsiniz. İkincisi, category landscape analizlər. Bu analizlər nəyi nəzərdə tutur? Bu analizlər ümumiyyətlə sizin və rəqibin malik olduğu produktların nə dərəcədə bir-biriyle price competitive olduğunu nəzərdə tutur. Deyək ki, sizin ümumi produktlar bazarın satış etibariyle daha çoxdur, ama bu sizin daha cəlb edicidir, daha az cəlb edicidir konsumerlara, çünki qiymət etibariyle daha az kompetitivdir və rəqibin produktları daha çox daha az ucuz olduğuna görə onların bazardakı şeyləri daha yüksəkdir. Bu kimi analizlər apara bilərsiniz. Üçüncüsü, mix analizlər. Bu mix analiz dedikdə nəyi nəzərdə tuturuq? Ümumiyyətlə, bazarda consumerlar və customerlar bəzi təbəqələrə bölünür. Low tier, high tier consumer və customerlar, yəni daha ucuz produkt alan və daha bahalı produkt alan konsumerlar. Deyək, iki eyni produkt satırsızsa, bir-birinin qiyməti bir-birindən fərqlidirsə, sizin üçün önəmli olan volume, yəni iki produkt satdığın sürəcdə ikisini də daha bahalı produkt olaraq satmağındır ki, net-netdə revenue olaraq daha çox gəlir götürəsin. Onun üçün bu analizlər aparılanda, how much do you drive more premium products. Eyni miqdarda daha bahalı məhsul satmaq ki, sizin nə qədər, belə deyək, produkt mixdən gəliriniz olacaq. Sonra portfel analizlər apara bilərsiniz öz case-lərinizdə. Bunlar nəyi nəzərdə tutur? Portfel analizlər, how your portfolio change design versus competition. Deyək ki, siz, misal verək, siz hər hansı bir produkt istehsal edirsiniz və o produktlar daha öncə göstərdiyimiz kimi bəzi consumer need-lərə cavab verir. Cavan nəslə, orta nəslə, amma competition-ın produktları yaşlı nəsli də cover edir və sizin cavan və orta nəsli cover edəməklə bərabər. Deməli, sizin portfeli analiz elədikdən sonra nəzərə çıxır ki, ortaya çıxır ki, sizdə deməli, daha çox competition-ın portfeli sizdən daha genişdir. Bütün consumer-ları əhatə edirsinizsə, daha az consumer-ı əhatə edirsiniz. Bu analizləri aparmaqla nə kimi imkanlar var, onu ortaya çıxara bilərsiniz. Üçüncüsü, CDI analizlər. CDI analizlər dediyimiz zaman nə nəzərdə tutulur? How you drive consumer development index with the right dosing, with the right product utilization. Bunun mənası o deməkdir ki, eyni produkt satdığınız consumerlara produktu daha yaxşı necə utilize eləyə bilərlər, onu develop eləyə bilərsiniz. Misal üçün, hər hansı bir qab paraşok satdığınız zaman bir paraşoku consumer bir aya da istifadə edə bilər, 15 günə də istifadə edə bilər. Bir ay istifadə elədiyi zaman daha az istifadə edəcək paraşokları. 15 gün istifadə elədiyi zamansa daha çox istifadə edəcək. 15 gün, yəni bu right dosing deyilir. Consumerlara ən yaxşı, ən paltarlarını daha təmiz saxlayacaq və düzgün dozada yumağı kommunikeyt etmək. Bu sizin üçün daha çox produkt satmaq nəticələnəcək və CDI analizlər bu kimi nəticələr verəcək sizin üçün. Ümumiyyətlə, regional performance analizlər apara bilərsiniz. Bu analizlər nəyi nəzərdə tutur? Bu analizlər ümumiyyətlə, hər hansı bir produktunuz olduğu zaman yalnız bir ölkədə deyil, hər hansı bir neçə ölkədə satmaq istədiyiniz zaman artıq ölkələrin gəlirlilik analizləri. Mən misal üçün, hansı ölkələrdə low sharing var, high sharing var, low profitin var, high profitin var. Bu kimi analizdə aparmaq və daha çox hansı bazarlara fokus olmaq
lazımdır onları ortaya çıxarmaq olar. Sonraki analizler ümumiyyətlə makroekonomik analiz də ola bilər. Hər hansı bir bazara girdiyiniz zaman və orada məhsulunuzu bazarladığınız zaman deməli onun overall landscape və makroekonomik measure-larına hakim olmalısınız. Bilməlisiniz ki burada GDP gross nə qədərdir, inflation nə qədərdir, burada ümumiyyətlə exchange rate nə qədərdir, necə dəyişir, profitable market mi, riskli market mi, bu kimi analizlər aparmağınız məsləhətdir. Və sonraki analizlər, ad hoc analizlər, PNL analiz falan, bu kimi analiz apara bilərsiniz. Mən PNL analizdə siz analiz apardığınız zaman nələrə fokus olmalısınız? Ümumiyyətlə, hər hansı bir prezentasiya zamanı bütün PNL-i başdan ayağa rəqəmlərlə göstərmək deyil, key measure-ları göstərməyiniz sizin üçün daha məsləhətlidir. Key measure-lar dediyimiz zaman rəqəmlər göstərmək yerinə gross margin percentage göstərsəniz, profit margin percentage göstərsəniz, index year ago versus keçən il nə qədər dəyişib bu marginlər onu göstərsəniz, organic bu rəqəmlərin bir də organic formasına, organic dediyimiz zaman exchange rate və mergers acquisition exclude olunmaqla olan rəqəmlər, deyək ki, normalda 110 gross eləyirsiniz, amma exchange rate currency devaluation-a görə 108 gross eləmişsiniz, financial impact-ına görə onu göstərsən və bir də CAGR, compound annual gross rate, son bir neçə ildə in average neçə faizlə böyüyürsünüz. Yəni bu measure-ları göstərməyiniz siz, bütün sizin prezentasiya elədiyiniz insanlara tam şəkildə aydın olacaq. Nəinki bütün rəqəmləri, PNL-i göstərmək. Sonra external analizlər, internal analizlər bu tip analizi apara bilərsiniz göstərdiyimiz kimi. External analizlər nədir? External analizlər keçən il biznes case-də bəzi qrupların miss elədiyi pointlərdən biri external analizlərin olmaması. Bu nə deməkdir? Deyir, biz mal çıxartmışıq, istehsal eləmişik, malı satacaq, okey. Bu qədər gəlir götürəcəyik, bütün internal analizlər var, amma malı necə satacaq, harada satacaq, kim satacaq, partnerlarımız kim olacaq, onlara nə qədər gəlir götürəcəklər, bu kimi analizlər miss olunurdu. Ona görə bu çox önəmli hissədir. Burada analiz tiplərindən çox sizə konsepsiya önəmlidir ki, nə cür yanaşmaq lazımdır məsələlərə, external partilərə nə cür yanaşmaq lazımdır. Deməli, external analysis is just having reliable partnership. This is like successful marriage. Kimi dizayn edə bilərsiniz. Okay, how to make a successful marriage? This is an important question. First point, this part I will read in English. First part, you get a step forward reading a book, so what can I do, etc. Then you come and you select the bride, okay? So there are dozens of things and parties are in, relating parties are contributing to the process and you need to choose the right party. Okay, then after choosing you have your proposal. Okay, this is the second step, and this proposal stands for some key measures. Okay, this is for long-term focus and reinvestment, willing to reinvest on the business. Second point, willing to listen and learn two-way, open and honest. Carry all the available products, open book and 100% reliable and transparent. So you know your wish list and according to this wish list, so you select your bride and your given proposal. Okay? Then you meet your parents, so you come with the proposal to your bosses, to your company and say, okay, this is the basically party I want to work with, and then if they approve, so you go.
Then housekeeping grant rules. So after you have aligned all the parties, you need to align on the housekeeping rules. So who will do what, etc. Then you have cash management. You deal on the managing the cash businesses and planning for the future. So this is long-term business planning. Then so you raise the kids and you live happily. If something gets wrong, so you get divorced. So this is very important because this is why I show these steps simply. While selecting the external party, you need to know your wish list. You need to your measure. So why I'm selecting? So why this is important? Why not important? Okay. So siz böyle diyeyim. Prezentasyada herhangi bir diyelim ki misal için vereyim. Ben pazara girmek istiyorum ama ben distribütör seçmek istiyorum. Benim produktları yaxşı distribüt eləməsi üçün, bazara verməsi üçün. Bu distribütör seçəndə, okey, mən A distribütörünü seçdim deyə bir decision ola bilər, amma bunun rational olmalıdır. Nəyə görə I, why not B, okey? Ona görə siz measure-larınızı biləsiniz. Sizə sual oluna bilər ki, okey, siz deyə bilərsiniz, one of global distributor company I go with it, so behind what? You need to address this question. İkinci part investment appraisal. Okay, first part financial analysis, second part investment appraisal. Siz investment appraisal'da nelere dikkat edemezsiniz? Ümumiyyətlə, proyektler hazırlayanda ne cür analizler aparmalısınız ve ne cür decision vermelisiniz? Bu büyük kampanyalarda, şirketlerde bu decision necə verilir? Maraqlı olardı. Any ideas what is TSR? TSR. Total shareholder return. Okay. Then rest you know. Okay, what is TSR basically? This is very one of key question. Okay, this is our CEO Bob McDonald. And okay, so how company measures CEOs? So how you think? So company measures you. You are CEO and the company shareholders measure you based on which criteria? Revenue. Yeah, revenue, profit can be shares, share prices. Then what else? I mean, these are important, but the most important one is total shareholder return. So that means I invested to the company and how much return you gave to us, basically. Total shareholder return. Total shareholder return. In this part, we will see some theoretic part, okay? What is the total shareholder return? And this is the one of main things that you need to focus on your presentation and your analysis. Why do shareholders invest on company? Because of two reasons, okay? They expect return first. Second, they get return via stock price appreciation and dividends. So they expect after they invest to the company, they will get more money. This is the logic of the business. And TSR is basically divided into two parts. So how TSR is contained is market TSR and operational TSR. And how market TSR is basically impacted because of two points, share price appreciation and dividends. So you have share in the market, you got a stock, then your share price is appreciated and your dividends increased. So that means your total shareholder return is going to increase. Second part is operational TSR. This is a little bit different versus market TSR because here there is only two parts impacting, profit and cash flow. So the more profit you generate, the more TSR you have. The more cash you generate, the more TSR you have. And profit is impacted by sales growth and margin improvement. The second, cash flow is impacted sales growth and asset efficiency. So the more you utilize your assets, for example, you sell your assets, you have more cash. So that means your total shareholder return is going to increase. This is the points. While
preparing your presentation, so you need to focus on shareholder return. So there will be questions. So how your total shareholder return is increased. So you need to know what are the impacts to the total shareholder return. Then it is a little bit not readable on the background, but sales gross margin improvement and asset efficiency. What would be the impacts? How these three would be impacted? First, building market share in current categories. So you have existing categories and you need to build your share based on it. You remember the first slide, so you have low share, there's an opportunity to increase your share and get more profit. Second, introducing new products. So there are wide spaces, like you have some products addressing to old and mid year age, but not addressing to teenagers. Then you invent a product, okay, so you produce, then your share increases. Then expanding into adjacencies, new categories. Your income, you enter a new category, like you were on car business, then you enter to plane business, aircraft business. So this is one of the points that impact your. Then expanding geographically. So that would mean, so you were selling in Azerbaijan, Georgia, Russia, then you expand your portfolio into Europe, I don't know, Japan, China, and expanding new channels, meaning you were selling at HFS, high frequency stores, then you expand into fragrances, then you expand to supermarkets, okay? Reducing cost, enhancing product mix, which we talked basically, raising prices and leveraging your scale. This is second part, improving to your margin. So you need to know how your margin is improving, basically. So you need to reduce your cost. So margin means how much you pocket. You need to reduce your cost. You need to enhance your price mix. You need to get pricing on the products. And you need to leverage your scale. And asset efficiency, as you see, spending less capital, getting higher profit on the capital, and reducing working capital, utilizing other parties. These are the points that is impacting to three parties, which has direct link to operational TSR. Okay, so a question for you. You buy one share, Costco X company at $20 in 1st of Jan. Then you receive dividend on $2 in end of December. And the stock price of 1st of Jan 13 increased to $22. So how much your return did the investment deliver? First, 5%. Second, 10%. Third, 15%. And 20%. D? Yes. Okay, bravo. So this is 20 because you have 20 share, you get $2 dividend, you pocket $2. Then while trying to sell your share, it's already increased by 2. The net profit you get is $4. Then you invested $20, 4 over 20 is equal to 20%. So correct answer. Okay, to grow your operating TSR, one should spend more on capital, reduce prices to gross volume, increase customer payment terms, and reduce working capital. Which? D? C or D? D? D. Then the last one. What is included in market TSR calculation? Sales growth, asset efficiency, dividends, and margin. Which? C? C? Good. So a little bit joy. Now we can shift to ROI and ROE. So bu hisse aydındı da TSR, Total Shareholder Return
necə hesablanır, nələrə diqqət eləmək lazımdır. Və vurğuladığım kimi bu çox önəmlidir. Çünki biznes kestdə iştirak edəndə, hər hansı bir plan hazırlayanda bilməlisiniz ki, siz son objektiv nədir, haraya gedirsiniz, profit olaraq nə edəcəksiniz, nə qədər gəlir götürəcəksiniz və bunları təşkil edən komponentlər nələrdir. İkinci hissə return on investment, return on equity. Bu hissə, belə deyək, proyektləri analiz edəndə, proyektləri əsas edəndə böyük şirkətlər və kompaniyalar, bizneslər tərəfindən measure olunan unitlərdir, belə deyək. Return on investment dedikdə nəyi nəzərdə tuturuq? Return on investment dedikdə nə qədər investment qoymuşuz və nə qədər gəlir əldə eləyirsiniz, okey? Burada iki point ola bilər. Okey? Burada iki point ola bilər. Return over basically investment. Ancaq bildiyiniz kimi return on investment hər hansı bir period üçün hesablanmalıdır. Misal üçün deyək, siz bir otel tikirsiniz, okey? Və yaxud da hər hansı bir istehsal müəssisəsi tikirsiniz və hər hansı bir investment eləyirsiniz və bu investment müəyyən time limiti olmalıdır. Bilməlisiniz ki, X year ərzində, X il ərzində siz Y dollar profit götürəcəksiniz. Bunu ölçmək asandır. Amma elə hallar ola bilər ki, misal üçün siz running business var və sizin investment davamlı olaraq gedir. Misal üçün, bir reklam çəkmişsiniz, hər hansı bir reklam çarxı çəkmişsiniz, amma o reklam çarxını mən və nəzərə tutmuşsunuz ki, 2 il sonra mən bu qədər gəlir götürəcəm. Amma mən bir konsumer olaraq o reklam çarxı çox məşhurlaşır və 3 il sonra mən onu görmüşəm. Və 3-cü ildə mən o reklam çarxına görə, gördüyümə görə daha gedib o produktdan alıram. Bu o demək ki, mənim sizin nəzərdə tutduğunuz period düzgün period deyil. Elədir mi? Çünki siz 2 il ərzindəki profiti nəzərdə tutmuşsunuz X dolar, amma başqa müştərilər bunu daha sonrakı illərdə utilize edə bilər və yaxud da görür və davamlı o produktları başlayır year on year almağa. Çünki çox amazing bir video görüb, reklam görüb və produkta, brəndə loyallığı artıb. Bu olan halda sizin direct investmentdan fərqli olaraq digər yollarla returnu hesablamanız lazımdır. Bunun üçün çox əlverişli olan, belə deyək, çox recommended model cash flow based ölçmək. Çünki cash flow bilirsiniz ki, cash is the most liquid asset. So, cash ilə ölçmək sizin 2 il ərzində cash gözü ilə baxdıqca baxırsınız ki, mən 2 il ərzində nə qədər cash götürə bilərəm. Okey, amma sizin brand equity-niz, bild etdiyiniz brand equity 2 ildən daha çox davam edəcək və total investment, total return olaraq baxmağınız sizi yanılda bilər. Amma cash olaraq baxdığınız zaman nəzərdə onsuz da cash olaraq nə qədər profit götürəcəyimi nəzərdə alıram ki, plus 90% buraya alınlaşır. Ona görə burada önəmli olan investment dediyimizdə fixed assetlərə elədiyiniz investment və working capital-a elədiyiniz investmentlar nəzərdə tutulur. Fixed asset bilirsiniz, bir ildən ömrü çox olan və dəyəri olan investmentlardır və depreciate, amortizasiya olunan assetlərdir. Working capital isə sizin bildiyiniz current asset minus current liability
gözüyle yok. Working capital dediğimizde inventory plus account receivable minus account payable nazar tutuyoruz. Çünkü working capital bu 3 point inventar, account payable ve account receivable 3 komponent cash'i teşkil edilen pointlerden biridir. Demek ki inventar dediğimiz zaman raw material, work in process goods, complete finished goods that are considered to be portion of the business. Anlaşılır da her hansı bir inventarınız, istihsalda olan produktlarınız. Bunlara misal için raw pack material, working in process material, finished product and your share parts. İkinci account receivable dedikdə sizin nə qədər cash olaraq gəlir gözləyirsiniz, götürməyiniz. Finished products, care ramp sales, not reimbursed VAT, supply advances, employee advances, tax prepayment. Bunlar sizin account receivable və account payable dedikdə isə siz nə qədər borçlusunuz, nə qədər deyək ki, bir il ərzində pul verəcəksiniz, cash olaraq itirəcəksiniz. Bunlar nəzərdə tutulur. Və bu cash base hesabladığınız zaman sizin bu running bizneslər üçün daha accurate və daha recommended modeldir. Amma bu running business olmadığı zaman necə olar? Deyərkən, yəni bu direct investmentdir. X dolarım, deyək ki, X dolar 3 ilə invest elədim və onun impactini 3 ilə gördüm və bunun carryover impacti olmayacaq o bizi illərə. Bu zaman return on investment yox, return on equity istifadə edilir. Çünki bunun build elədiyi, investmentin build elədiyi bir carryover equity var ki, year on year carryover olunur. Bu return on equity necə aparılır? Məsləhətli recommended modellərdən biri sizin istifadə eləməyiniz üçün. Profitability, efficiency, bir də solvency. Buna DuPont eşidərsiniz. DuPont analiz deyirlər. DuPont model deyirlər. Bunun pozitif tərəflərindən biri odur ki, siz bir neçə yerə investment eləmək istəyirsiniz. Deyək ki, bir yerə deyil, bir neçə yerə invest eləmək istəyirsiniz. Amma buradan hansının daha yaxşı investment olduğunu öyrənmək istəyirsiniz. Burada bir neçə yerə invest olunduğu zaman kriteriyalar eyni ola bilər. Deyək ki, return on investment eynidir. Bu zaman nəyə baxmalısınız? Və yaxud da MPV eynidir. Bu zaman nəyə baxmalısınız? Yəni, sizə Apple to Apple compare olunacaq measure-lar verir. Bu ətək olunub, prezentasiyanı sizə verəndə bu tool-dan istifadə edə bilərsiniz. Mən misal üçün göstərim. Okey. İki case verilib. Case A, case B. Gördüyünüz kimi bu iki case-i fərqləndirən measure-lar verilib. Deyək ki, iki yerə investment eləmək istəyirik və bunları measure eləmək istəyirik. Və deyir ki, burada debt financing efficiency structure eynidir, amma fərqli return on investment-lar var. The only thing drive their ROE is their profitability. Bütün measure-lar eynidir gördüyünüz kimi, deyir equity-lər eynidir, deyir efficiency-lər eynidir, ancaq ROE-lər fərqlidir. Bunu da drive eləyən deyir onların profitability-sidir, profitability səviyyəsidir. Və buna uyğun olaraq çoxlu, burada bir neçə, üç case göstərilir ki, hansı hallarda investmentin bir neçə kriteriyası eyni ola bilər və bu zaman onu drive edən pointlər nələrdir. Bu analizləri aparmaq üçün DuPont üsulundan, analiz üsulundan istifadə olunur ki, öz analizlərinizi aparanda bu kimi analiz, DuPont
solvency, efficiency ve profitability bu üç pointe fokus olmağımız məsləhətdir. Okay. Ve NPV. NPV dediğimiz zaman ne nəzərdə tutulur? Net Present Value. Okay. Deməli, TSR dedik. Sizin first measure'ınız olmalıdır. İkinci dedik ROI, ongoing business'lar için. Üçüncü dedik ROI, bir neçə biznesə invest elədiyiniz zaman hansının daha yaxşı investment olduğunu ölçmək için. Ve sonuncu NPV, belə deyək, Net Present Value. Investment'ın hal-hazırdakı pul olarak değer vahidini ölçmək nəzərdə tutulur. Bu kimi analizler sizin ümumi olarak investment appraisal cover edir. Yəni, belə deyək, bu üç analiz sizə kifayət qədər investment decision vermək üçün bəs edir. Net present value dediyimiz zaman nə nəzərdə tuturuq? This is all about time value of money. Yəni, invest elədiyiniz zaman həmin o investment'ın hal-hazırdakı cari vaxtdakı dəyəri nədir? NPV sıfırdan böyükdürsə, deməli bu pozitivdir, invest oluna bilər. NPV sum of all the cash flow, bu görəcəksiniz misalda. NPV can be used determining the financial attractives, rank competitive investment and provide perspective of the absolute return. Misal üçün deyək ki, NPV hesaplama metodudur. Burada misala baktığımız zaman görürük ki siz investment edirsiniz ve birinci ilde $300 investmentdan göre itirirsiniz. İkinci il 132 min gelir, sonra 250 min gelir, elde edirsiniz ve hesaplamak istiyorsunuz ki sizin bu hər iki ildə əldə elədiyiniz gəlir birinci ildə elədiyiniz investmentı cover edir mi, yox mu? Ona görə sizin ikinci və üçüncü illərdə əldə elədiyiniz gəlirin birinci ildəki dəyəri sizin üçün maraqlı olacaq. Çünki Apple to Apple compare eləmək üçün. Bugün 3 il sonraki pulun dəyəri ilə bu ilki pulun dəyəri eyni deyil. Və burada NPV hesaplama üçün hansı metoddan istifadə edə bilərsiniz, düsturdan istifadə edə bilərsiniz. Cash flow in the year A, cost of capital E və N number of years göstərilir. Və deyək ki, digər bir measure, rate of return. Buna internal rate of return də deyilir. Bu rate of return neyi nəzərdə tutur? Birbaşa NPV ilə linkli bir kriteriyadır deyə bilərik. Bu NPV-ni sıfır eləyən bir internal rate nəzərdə tutur. Yəni hansı rate ilə mənim investmentim appreciate olunmalıdır ki, mənim NPV-m X ildən sonra sıfır olabilsin. Bunu nəzərdə tutulur. Ümumiyyətlə, rate of return globally US və Avropa marketlərində 10-15% nəzərdə tutulur. Misal üçün, gördüyünüz kimi burada 300 min eyni case-dir. 3 ildə və NPV-ni sıfır eləyəcək hansı rate sizin NPV-ni, yəni sizin pulunuzun dəyəri hansı rate ilə dəyişsə, sizin 3 il sonraki NPV-niz sıfır, break-even point-də olacaq. Onu hesablayır. Okay. Məncə, birinci session burada bitir. Is everything clear? Aha. Aha. Şey deyirsən. Weighted average cost of capital. Bunu deyirsən.
The average rate of return, stockholder and bondholder expect their investment, minimum rate that investor can expect providing capital to the company. Yani bu roughly saying cost of capital'dı. Yani senin kapitalın kostudur. Elinde bir pul var, investisyon var. Onun year on year senin için ne kadar değer itirebilir? Onu nezerde tutur ve market bu değişir. Bunun hesaplama düstur belə deyək. Çok common değil. Ona göre bu market değişir. Bu esasen təyin olunur bank interest rate ne kadardı həmin marketlerde. Həmin marketlerde inflation rate ne kadardı. Consumer Development Index ne kadardı. Bunlara bakılır ve təyin olunur ki sənin cost of capital'ın hansı aralıqda değişebilir. Okay.